daha yaxından götür. Mənə dostlar, müstəqillik günüylə əlaqədar olaraq kampaniyalarımız davam edir. Bu səfərçi kampaniyamız yenə Magnolia ağaçlarımızdır. Magnolia Grand Flora gedir bunların adları. Işıq qalır həmişə yaşıb. Biraz aradan götür. Gözlük dostlarına qəşək qoymuş ağaçlardır. Hə dostlar, qiymətləri çıxırdı 50 manata. İndirim eləmişik 30 manata. Boyları 1.50-dən böyük olar, 1.50 olar. Yaxından gətir dostlar, bir dənəsi var burada gül açıb, gülünü yaxından göstər. Bu arada bir dəqiqə gülünü eləyim. Bəh, bəh, həqiqətən çox ətiridir. Kim inanmırsa bunun ətri var, gəlsin, bu düşəndə var, gəlsin, iləsin, ətini görsün. Dostlar, bu böyük ağaçdır, görsün, tam gülü qısalarla doldu. Bu ekskluzivdir, bunu almaq istəyənlər komentara da yazın. Yazın qiymətini yazdım sizə bunu, yeni almaq istəyənlər. Bu arada like vermeyi, sayfamıza abone olmayı unutmayın dostlar.